Bərdədə küçədə tapılan iki uşağın sağlamlıq vəziyyəti yaxşıdır. Bu barədə Bərdə rayon mərkəzi xəstəxananın metodisti Nərmin Abbasova məlumat verib. O qeyd edib ki, xəstəxana uşaqları nəzarətə götürüb. Uşaqların biri 10 aylıq, digəri isə 1 yaş 7 aylıqdır. Vəziyyətləri yaxşıdır. Hazırda prokurorluq məsələni araşdırır. Mərkəzi rayon xəstəxanasının baş həkimi Rəna Mustafayevə bildirib ki, uşaqlarla bağlı bütün lazımi tibbi tədbirlər görülüb və onlarda heç bir problem aşkarlanmayıb. Baş həkimin sözlərinə görə uşaqları toya gələn valideynlərin atması ehtimalı edilir. Çünki körpələr Şadlıq sarayının qarşısında tapılıb və ola bilər ki, toyda içkili çıxan valideyn onları orada unudub. Uşaqları küçəyə anaları tərəfindən atılıb. Yerli sakinlərin sözlərinə görə körpələr tapılan zamanı baxımsız vəziyyətdə olublar. Lakin onlar rayon uşaq xəstəxanasına yerləşdirilib. Polis onların valideynlərini axtarır.